bu hakimiyyət hansı ilə elan edirsə, o sahənin axırına çıxırlar. Bilirsiniz ki, bundan əvvəl hansı ilə kənd təsərrüfatı ilə elan edirlər, kənd təsərrüfatının axırına çıxırlar, pambıqçı sahəsi məhv elədilər, sənayi ilə elan edirlər, sənayimi çöktü, nə bilim, manat ilə elan edirlər, manat çöktü, yazıq da eləməsinlər. Bu cümhuriyyət əgər elan eləyiblərsə, bu deməkdir ki, Məmməd Əmin irsində sonra çıxacaqlar. Cümhuriyyət elə elan oldu, amma belə deyim, Məmməd Əmin əsasından adı elə də çox çəkilmədi, deyib olar ki, unutuldu. Tarixi bunlar nə qədər istəsələr də saxtalaşdıra bilməzlər. İngilislərin məşhur bir atalar sözü var, deyib, faktlar amansız olur. Bunlar tarixi təzdən yazmağa cəhd edirlər, necə ki, sağdırlar, necə ki, hakimiyyətdədirlər, saxtalaşdıra bilərlər. Tarixi faktları uydura bilərlər, yeni faktları uydura bilərlər, arxivdəki sənədləri saxtalaşdıra bilərlər, amma xatırlayırsınızsa, ensiklopediyanın müzakirəsi zamanı Elmə Akademiyasında ya da prezidentin yanında belə bir müzakirə keçdi. Müzakirə zamanı o ensiklopediya komissiyasının sədrini prezident çox pis formada qovdu iclasdan və dedi ki, hələ mən sağam, mənim atam haqqında belə şeylər yazırsınız, mən olmasam görə nələr yazarsınız. Özləri yəni bilirlər ki, bütün bu şeylər hamısı müvəqqətidir. Siz də hakimiyyət bu cür qərarın verməsi ilə düşünür ki, öz xeyrində o doğru adı doğru adı və sizdə və sizdə başlayacaq? Yox, hakimiyyət favorist adılmadır bunlar. Öz aləmlərində güyə əsl çirkin niyyətlərini gizlətmək üçün bu cümhuriyyət ilan edirlər. Cümhuriyyətin banilərinin, deyək ki, onun yaradıcısının, Məmməd Əminin isminə hörməsini eləyən, onun təbliğatı əvəzinə Heydər Əliyevin olmayan hansısa isini təbliğ edənlər, Heydər Əliyevin hər addım başı heykəlini büstün ucaldıb, Cümhuriyyətin banisinin heykəlini toza bürüyənlər və yaxud da gizlədənlər, onu dağıdanlar təbii ki, səmimi deyirlər mövqələrində. Mən inanmıram ki, onlar bu cümhuriyyət elan eləyib, güya cümhuriyyətin inkişafı ilə bağlı nəsə addım atacaqlar qətiyyən. Mən inanmıram bunlara. Bu hakimiyyət ilə deyirəm, nəyi elan edirsə, ilkimi o ildə onun axına çıxırlar. Ehtiyatlı olmaq lazımdır. Düşünürsünüz ki, cümhuriyyət elan olunması adına bir ictimai siyasi həyatında heç bir müsbət dəyişiklik etməyəcək? Mən düşünmürəm, bu belədir. Necə ki, bu hakimiyyət və ümumiyyətlə Azərbaycan nə ictimai şuurunda, nə iqtisadiyyatında, nə maliyyə sistemində heç bir inkişaf ola bilməz. Çünki bu cinayətkar bir təşkilatdır, cinayətkar qruplardır. Azərbaycanda hakimiyyəti ələ keçirib, onu talilə dağıdırlar, talan edirlər. Bu il Azərbaycanın dövləti prezident seçkiləri başlayacaq. Necə çıxacaq? İctimaiyyət seçkiləri hazırdır mı? Səs verməyə? Azərbaycanda son 25-30 ildir və ilərdə SDR dönəmində heç bir vaxt seçki olmayıbdır. Bunu xalq özü gözəl bilir. Azərbaycanda sadəcə olaraq nəticələr elan olunur. Hakimiyyəti zəbt edən qrup sadəcə öz hakimiyyətini deyir, rəsmiləşdirmək üçün hansısa sənədlər yazıb imzalayır, onu elan edirlər. Azərbaycan xalqı desə ki, özü seçki hazır deyil, səs verib səsin də arxasında gedib onu qorumaq iqtidarına deyil, Azərbaycanda hər hansı seçkidən söhbət gedə bilməz. Xüsusilə də mən seçki məcəlləsi ilə bağlı dəfələrlə məqalələr yazmışam, əsaslandırmışam. Azərbaycanda desə ki, Mərkəz Seçki Komissiyasının, Dairə Seçki Komissiyasının, Yerli Məntəqə Seçki Komissiyalarının təşkil olunma forması indi seçki məcəlləsində olduğu kimidir. Yəni, güya qalib partiyadan 6 nəfər, müstəqdən 6 nəfər, azıqda qalan partiyadan 6 nəfər belə. Bunlar hamısı cəfəngiyyatdır, fiks olaraq qalacaqdır. Azərbaycanda heç bir normal seçkidən söhbət gedə bilməz. Rəsul Qulyev axşam YouTube-da canlı yayınlaşmışdı və bildirdi ki, mən hakimiyyətə gələndən sonra ilki məmurları 50% həbsə atarım. Rəsul Qulyev heç bir vaxt hakimiyyətə gələ bilməyəcək, gəlməyəcək. Rəsul Qulyev artıq oxunmuş kitabdır. O, bənəzir buhutlu qadınlığı ilə Pakistana gəlib hakimiyyəti dəyişdirməyinə səbəb oldu. Rəsul Qulyev isə Azərbaycana gəlmək cəsarətini belə göstərə bilməyən, ona görə də belə şeylərə vaxt etməyə dəyməz. Bəs İlqar Məmmədovun azadlığa çıxıb prezidentin namizəd verməyə bu tür söhbətdə media tesisində olaşıb. Bu fikirlərə münasibətiniz? İlqar Məmmədov səviyyəli savadlı siyasətçilərdən biridir. Ancaq hesab edə bilmirəm ki, prezidentliyə real namizəddir. Biraz real olmaq lazımdır. Bugün Azərbaycanda prezidentliyə real namizəd Əli Kərimdir. Sizcə Əli Kərimin keçirdiyi mitinglər hakimiyyətin xeyrində mi işlədir? Siz əməllər niyyətləndir. Sevgili Peyğəmbər s.ə.v-in gözəl bir hədisi var. Əməllər niyyətləndir. Hərə hansı niyyətlə, hansı əməli törədirsə, özü bilər və Allahı bilər. Amma törədilmiş o əməldən də, görülən işlərdən də
müxtəlif adamlar, hətta düşmənlər belə özləri üçün hansı bir fayda götürə bilərlər. Bu mənada demək olmaz ki, Əli Kərəni güya hakimiyyətin xeyrinə qəsdən miting keçirir. Qətiyyən belə deyil. Əli Kərəminin Xalq Cəbhəsində Milli Şuranın keçirdiyi tədbirlər xalq üçün lazımdır, vacibdir. O qığılcımdan alov törər. İndiki ilə bu baskı vəziyyətində, bu itiza və şəraitində Əli Kərimli və onun dostlarının elədikləri qəhrəmanlıqdır. Yayılan bir digər məlumatlara görə də bu il Mehriban Əliyevə hakimiyyətin əsas namizədi olan prezidentdir. Sizcə bu məlumatlar doğru ola bilərmi? Mən ümumiyyətlə şairlərlə belə danışmağa xoşlamıram. Hər halda belə söz-söhbət gəzir. Amma ailədən kimin üzv olmasının prezidentliyinə əhəmiyyəti yoxdur. Ailənin kişisi ölkəni düzəldə bilməyibsə, ölkəni salıb, bərbəd özə salıbsa, o ailənin hər hansı bir üzvünün də nəsə bir yenilik edəcəyinə inanmaq, adət olaraq özünü aldatmadır.